Laçın ərazisində Ermənistanın Kəşfiyyat Diversiya Qrupunun qarşısı alındı. Qrupun üzvlərindən Artur Kartanyan saxlanılıb. Rəsmi məlumatda iki məqam diqqət çəkir. Təxribat Diversiya Kəşfiyyat Qrupu tərəfindən törədilib. Qrupun tapşırığı ərazilərimizi minalamaq olub. Bu Kəşfiyyat Diversiya Qrupunun hədəfinin təkcə ərazilərimizi minalamaq olmadığı ehtimalını önə çıxarır. Rəsmi məlumatda ilkin araşdırmalara görə tapşırığın minalamaq olduğu qeydi də bunu deməyə əsas deyil. Kartanyanın danışdırılması digər tapşırıqları da ortaya çıxara bilər. İstisna deyil ki, Kəşfiyyat Diversiya Qrupunun Azərbaycan hərbçilərindən əsir götürmək tapşırığı da olub. Ermənistan hakimiyyətinin seçki öncəsi buna nail olmaq istədiyi şübhəsizdir. Əsir götürməklə Azərbaycanın saxladığı erməni diversantlarla dəyişdirmək istəyir. Seçki öncəsi saxlanılan erməni diversantların qisasını almaq, cəmiyyəti kiçik də olsa qələbəyə kökləmək və diversantların qaytarılmasına ümidləri artırmaq istəyir. Qəllapın son sorğusu da təsdiqləyir ki, erməni cəmiyyəti üçün indi ən vacib məsələ sərhədlər və əsirlərdir. Paşinyan hakimiyyəti seçkidən öncə bu prioritetlər üzərindən qazanmaq niyyətindədir. Diversiyanın qarşısı alındı və ermənilər ova gedərkən ovlandı. Hərçənd təxribatlar davam edəcək.